Bir çoxumuz vətəni sevməyi məktəbdə öyrənirik. Gənclərin vətənpərvər ruhda böyüməsi, qəhrəmanlarımızın tanıdılması, doğma elimizə yararlı vətəndaş kimi tərbiyə olunmasında müəllimlərin rolu çox böyükdür. Bu hekayəmizin qəhrəmanı, Qarabağ müharibəsi iştirakçısı, ehtiyatlı olan zabit, polkovnik leytenant Emin Quliyev də müəllimdir. O, Lənkəran şəhər 10 saylı tam orta məktəbin təlim-tərbiyə işləri üzrə direktor müavini işləyir. Gənclərin çağırışa qədər hazırlıq fənnini tədris edir. Emin müəllim 20 illik xidmət illərində əldə etdiyi hərbi bilik və təcrübəsini böyük həvəslə şagirdlərinə aşılayır. Onların hərbi oyunlarda uğurlu çıxışlarını təmin edir. Qəhrəmanımız 44 günlük vətən müharibəsinə də ilk qoşulanlardan biri olub. Bizim ilk döyüşümüz Cəbrayıl rayonu istiqamətində oldu. Cəbrayıl rayonunun bir neçə kəndi azad olundu. Döyüşün ilk günlərində düşmənin, belə deyərdik, ön xətti yarıldı. Ondan sonra növbəti döyüşlərim olub. Quballı, Mahmudlu kəndi istiqamətində döyüşlərdə iştirak eləmişəm. Cənab Prezidentin fərmanı ilə Cəbrayılın azad olunması uğrunda medaliyyət əldif olunmuşam. Bir də növbəti polkovnikin hərbi rütbəsinə layiq görülmüşəm. Emin Quliyev 1979-cu ildə Lənkəranda doğulub. Orta məktəbi bitirdikdən sonra Bakı Ali Hərbi Birləşmiş Komandirlər Məktəbinə daxil olub. 2000-ci ildə leytenant rütbəsi ilə silahlı qüvvələrimizdə xidmətə başlayıb. Xidmətini əsasən ön xətt bölmələrində yerinə yetirib. 2016-cı ilin aprel döyüşlərində Talış yüksəklərinin alınmasında fərqlənib. Bir neçə medal və fəxri fərmanlarla təltif olunub. Eminin uşaqlıq illəri erməni təcavüzünün başladığı dövrə təsadüf edir. Bu hadisələr onda hərbiçi olmaq, vətənimizi düşməndən qorumaq istəyini gücləndirib. İndi oğlu Yusif də hərb sənətinə yiyələnmək arzusundadır. Qəhrəman atasının yolunu davam etdirmək, torpaqlarımızın işğaldan azad olunması uğrunda canlarını fəda edən şəhidlərimizin əmanətini qorumaq üçün.